Alaxer Topneftçi komandasının futbolçularında da Ramos 39-cu dəqiqədə heyətdə uzaqdan qapıya zərbə oynanır. Kəlməsiz yoxdu Samir Məsbov və Seç. Seç komandasını 100% qoldan xilas edir. Gənc 19 yaşlı Samir Məsbov oyunun qəhrəmanı ola bilərdi bəlkə də amma bu cür hər vəziyyətdə imkanla topu qapıya göndərə bilmir. Artıq heç kim manevr etdi bu gənc futbolçuya. Lakin Bosniyalı qapçı əla oynadı ayağı ilə bir nöfəndibol qapısarına xass tərzdə topu meydandan çıxartdı. Marişukov güclü zərbə ilə topu oynadı, axıladı. Qapıya zərbə və gol! Flavinho hesab açır. 1-0. Neftçi səfər qarşılaşmasında öndədir. Küncdən ötürülən topu Flavinho qapıdan keçirir. 1-0. Neftçi azərkeşlər ekran başına gəlir. Tofiq Bəhram adına Respublika stadionunda yalnız qaparxası tribunallarda Canlanma var. Diğer tribünelerde garip azar keşlerdir. Ve onlar sakin şekilde elbette ki meydanda nelerin baş verdiğini hazırla izliyorlar. Hepsi onun tekerini izliyoruz. Topçular meydan ötürülür Ve budur. Hiç kim manu umurdu Flavio uzak direğin yanında çok rahat şekilde topu kapıdan geçiriyor. 1 -0. Çumbinya, Çumbinya topu geri götürdü. Richard Almeida, Karabağ oyuncusu tehlikeli alma bile. Richard Almeida, Muharrem çarpıda çasa da xoğur. Muharrem kapıya serbe ve gol! Muharrem, Muharrem'in golü. Önün 51. dakikasında Muharrem hesabı beraberleştirir. Karabağ oyuncusu da güzel bir ileri ulaşır ve Muharrem, Muharrem hesabı 1-1 bir bir eder. Karabağ Azarkeşler'in gol sevinci ekranlarınıza gelir. Əla kombinasiya və Muharram dəqiq zərbə ilə topu Sasha Stanekovicin qol doğaqından keçirir. Hesab 1-1dir. Alğəttə Muharram Velan əla ötürməni qeyd etməlidir, çünki ötürmə xüsusi ilə gözəl idi bu epizodda və Muharram çərmeydancasına da xloru uzaq küncə dəqiq zərbə endirdi.